ilə bir cənazəni aparanda Allah o cündə danışanlardan eləməsin bizi, cənazələrimiz gedəcək çiyinlərdə. Deyirlər, bəzi insanlar cənazəsi gedəndə çiyinində ruhu danışar. Üzün tutar əhl əyalına. Deyər, ya əhli və voldi. Ay mənim əhl əyalım, balalarım. La tələbbən ikumut dünya. Dünya məni ilə oynadı. Məni aldatdı. Kəmə ləibət bi. Məni aldatdığı kimi siz aldatmasına müğayət olun. Dünya məndən oyun oynadı. Aldatdı məni. Şöhrəti ilə, həsədi ilə, kini ilə, küdurəti ilə, nüfuzu ilə, riyası ilə. Aldatdı bu dünya məni. Çox aldatdı məni. İndi gedirəm çiyinlərdə, amma sizə tövsiyə edirəm, sizi aldatmasın. Müğayət olun.